Ben daim bunu deyirəm. Vətəndaşlara müraciət edirəm. Biganə qalmayın və nəzarət edin. İctimai nəzarət bir çox məmurları, yəni bu cinayət xarakterli işlərdən çəkindirəcək. Ona görə ictimai nəzarətin hansısa institusional formatı da gərək işlənilsin. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə. Və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir. Hüquqi demokratik cəmiyyətlərdə formalaşan ictimai nəzarət mexanizmləri sosial-iqtisadi inkişafı nail olunmasında, korrupsiya, rüşvətxorluq, məmur bürokratiyası, qeyri-legal biznesin qarşısına alınmasında mühüm və uğurlu faktor kimi təsdiqini tapıb. Ölkəmizdə bu məsələyə böyük önəm verilir və Prezident İlham Əliyevin dəfələrlə ictimaiyyəti, medianı ictimai nəzarət işində fəal olmağa çağırması, göstərdiyi qətiyyət, sözlə əməlinin vəhdəti, kadr islahatlarının aparılmasında, məmur özbaşınalığı, korrupsiyanın qarşısının alınmasında atılan mühüm addım kimi yüksək dəyərləndirilir. İctimai nəzarətin həyata keçirilməsində dövlət başçısının yeni institusional mexanizmin işlənməsi ilə bağlı irəli sürdüyü ideya məsələni daha da aktuallaşdırıb. Bəzi ekspertlər tərəfindən konkret təkliflər də səsləndirilməkdədir. Cənab Prezidentin yanında İctimai Palatanın yaranmasına ehtiyac var və bu İctimai Palatada ölkədə tanınmış nüfuzlu qeyri-hökumət təşkilatları, çox güclü və oxunaqlı media holding nümayəndələri və eyni zamanda Azərbaycanın tanınmış ziyalılarından formalaşa bilər, parlament üzvlərindən də burada ola bilər və bunlar birlikdə Cənab Prezidentin yanında İctimai Palata adı altında ölkədə baş verən müəyyən məsələləri Cənab Prezidentə çatdırılana qədər müzakirə edərək qərar qəbul etdikdən sonra ölkə başçısı ilə təmasda olaraq baş verən negatif halları Cənab Prezidentə çatdıra bilərlər. Bu təcrübə bir çox ölkələrdə var. Bu palata həm ictimai maraq doğuran təşəbbüslərlə çıxış edir, eyni zamanda qanun layihələrinin ictimai ekspertizasını təqdim edə bilər. Eyni zamanda ayrı-ayrı problemlərin məsələləri qaldıra bilər. Ayrı-ayrı məsələlərlə bağlı ictimai maraq doğurmasını, ictimai müzakirə, ictimai dinləmələr həyata keçirir və nəticələrini Cənab Prezidentə təqdim edir. Və eyni zamanda ölkə başçısı ilə müxtəlif formatlarda, müxtəlif məsələlərlə bağlı canlı dialoqların həyata keçirməsinə bir alət ola bilər. Müasir təcrübə, sosiologiya elmi də təsdiqləyir ki, dünyada ictimai nəzarətin ən mükəmməl sistemi mediadır. Ölkəmizdə 5000-dən çox mətbu nəşrin, elektron kütləvi informasiya vasitələri, çoxsaylı sosial şəbəkələrin mövcudluğu, həmçinin 4000-ə yaxın qeyri-hökumət təşkilatının, bu sayədə qanunvericiliyin və yerli icra hakimiyyəti qurumlarında ictimai şuraların yaradılması bu xüsusda təqdir olunur. Dünyada uğurlu nümunə kimi qəbul olunan asan xidmət modelinin tətbiqi isə dövlət idarə etməsinin təkmilləşdirilməsində, proseslərin səmərəli, keyfiyyətli və obyektiv icra edilməsində effektiv təsirə malikdir. Ölkənin birinci şəxsi, birinci adamı məlumatları Azərbaycan mediasından alır, Azərbaycan mediasına inanır və bununla bağlı da öz fikrini açıq şəkildə bəyan edir. Eyni zamanda medianı həm də özünün ictimai nəzarət funksiyasını yerinə yetirməyə çağırır ki, media növbəti dəfə yenə də problemləri işıqlandırmağa davam eləməlidir, ardıcıl olmalıdır. Məsuliyyət və ictimai nəzarət həm də hüququn üstünlüyü, hər kəsin qanun qarşısında bərabərliyidir. İctimai nəzarət güclü olan cəmiyyətlərdə məmurlar, aidiyyəti qurumlar, rəhbər işçilər özlərini daha məsuliyyətli hiss edir, işlərinə daha diqqətlə yanaşırlar. Belə olanda mövcud problemlər daha sürətlə həllini tapır, qeyri-müəyyənlik aradan qaldırılır. Südabə Cahangirli, Zardadaşov, ASTV Xəbər.